Xətai rayon Nəsrəddin Tusi küçəsi Heydər Parkının üstündə. Leninqrad layihəli binada bir otaqdan iki otağa düzəlmə əla təmirli mənzil satılır. Mənzilin dəhlizi, girişi, girən kimi qonaq otağı, mətbəx qonaq otağının ön hissəsində yığılıb, eyvanlar açılıb, otağa qatılıb. Mənzil tam əşyalı satılır. Çox az müddət yaşayış olub, hal-hazırda boşdur. Mənzilin mətbəxi, mətbəxin ölçüsü normaldır, mebel yığılıb, aksesuarları var. Döşəmə qranit mərmər isti döşəmədir. İstilik sistemi kombi sistemidir. Mənzilin giriş qapısı, dəhlizi, dəhlizin də döşəməsi qranit mərmər isti döşəmədir və bura yataq otağı. Yataq otağının ölçüsü normaldır, mebellər var. Kombi aparatı burada şkafın içində yığılıb. Sizə sanitar qovşağı göstərim. Sanitar qovşaq bir yerdədir və sanitar qovşaq bütün aksesuarlar yığılıb hazır vəziyyətdədir. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzil 9 mərtəbəli binanın birinci mərtəbəsindədir. Bir otaqdan iki otağa düzəlib. Nə əşya görürsüz, hamısı qiymətə daxildir. Sənəd çıxarış qiyməti 117 min manat. Kimin əlavə sualı olsa buyurub zəng eləsin. Sağ olun.